Azerbaycan şəxsiyyətinə salam. Bugün yeni Azerbaycan Partiyasının qurultayı keçirdi. Azerbaycanın ən böyük və hakim partiyasının qurultayında çox vacib məqamlar var idi. Və bu məqamlar barəsində danışmaq niyyətimiz var. Elə ona görə də yeni Azerbaycan Partiyasının idarə heyətinin üzvü millət vəkili Cavid Osmanov bugün real intervyudadır və Cavid müəllimlə bu istiqamətdə söhbətimiz tam yerdə düşür. Cavid müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Birincisi, təbrik edirəm. Təşəkkür edirəm. Daha bir qurultay keçirildi və mən bilirəm ki, Azərbaycanın hakim və ən böyük partiyasının qurultayında bir qayda olaraq, eyni zamanda həm də ümumiyyətlə bu partiyanın üzvü olmayanlarla da bağlı bir sıra məqamlar olur. Ölkənin həyatı ilə bağlı çox vacib məqamlar, qərarlar olur. Və bütün bu istiqamətlər barəsində danışmaq niyyətim var və ən birincisi maraqlıdır. Qurultayla bağlı ümumi məlumat və ölkə başçısının bu qurultayda çıxışı. Əlbəttə ki, təşəkkür edirəm dəvətiniz və sualınız üçün. Əlbəttə ki, Yeni Azərbaycan Partiyasının qurultayının keçirilməsi ölkənin ictimai-siyasi həyatında çox mühüm bir hadisədir. Həm hakim partiyadır siz qeyd etdiyiniz kimi, eyni zamanda ölkədə ən böyük siyasi partiyadır və təkcə Azərbaycanda deyil, ümumilikdə Cənubi Qafqazın ən böyük siyasi təşkilatıdır. Yeni Azərbaycan Partiyasının qurultayının keçirilməsi çox əlamətdar hadisədir. Ölkənin qarşıda duran növbəti günlərdə, aylarda, illərdə ictimai-siyasi həyatının yeni düzəninin formalaşmasıdır. Və bu baxımdan da Yeni Azərbaycan Partiyasının qurultayının keçirilməsi təkcə Yeni Azərbaycan Partiyasının üzvləri üçün deyil, bütövlükdə xalqımız üçün çox maraqla, səbirsizliklə gözlənilən və maraqlandırılan bir qurultaydır. Qurultayda ölkə prezidenti Cənab İlham Əliyev, partiyamızın sədri, iştirak elədi və geniş nit söylədi. Məlumat üçün deyim ki, bütövlükdə Yeni Azərbaycan Partiyasının qurultayı bugün bütün dünyada hökm sıran koronavirus pandemiyasına uyğun keçirilirdi. Bir neçə zallarda qurultay nümayəndələri iştirak edirdi və Cənab Prezidentimiz də onlayn formatda, video format şəkilində iştirak elədi. Cənab Prezidentimizin giriş nitqi də oldu, ondan sonra yekin nitqi də oldu və bugün dünyada, o cümlədən bölgədə, ölkəmizdə baş verən hadisələrlə bağlı Cənab Prezidentimiz çox mühüm mesajlar verdi. Birincisi, Yeni Azərbaycan Partiyasının vaxtı ilə yaranmasının tarixindən xəbər verən Cənab Prezidentimiz o zamanki zərurətdən yaranmanı da qiymətləndirdi və əlbəttə ki, biz hər birimiz bilirik ki, Yeni Azərbaycan Partiyası 1992-ci ilin 21 noyabr tarixində yaradılanda ölkədə çox xaotik, anarxiya bir vəziyyət hökm sürürdü. Ölkədə xəyanət, qarşılıqlı ittiham, siyasi hakimiyyətə gəlmək üçün o vaxtki AXC müsavat cütlüyünün, mənfir cütlüyünün xalqımıza qarşı olan xəyanəti ayrı-ayrı dövlətlərin əlində bir alətə çevrilmiş bir qurum idi. Və nəhayətdə onlar siyasi hakimiyyətə gəlmək məqsədi ilə ölkədə onsuz da mürəkkəb olan bir vəziyyəti daha da mürəkkəbləşdirmişdilər. Və həmən zamanlar da yaxşı yadımızdadır ki, xatirimizdədir ki, eyni zamanda erməni mənfur düşmənlərimiz də bu fürsətdən istifadə edirdilər və torpaqlarımızın 20% işğalın səbəblərindən də biri məhz o vaxtki mövcud vəziyyətdən idi. Digər bir tərəfdən partiyanın, Yeni Azərbaycan Partiyasının ümumilikdə yarandığından bugünə kimi ölkənin ictimai siyasi həyatındakı rolu. Əlbəttə ki, partiyanın sədri vaxtı ilə o vaxtı Ulu Öndərimiz Heydər Əliyev olmuşdur və 91-lərin müraciəti əsasında Yeni Azərbaycan Partiyası yaradılmışdır və Cənab Prezidentimiz onu da qeyd elədi ki, həmən 91-lər təkcə Ulu Öndərimiz Heydər Əliyevin siyasi baxış, onun Azərbaycana olan böyük sevgisi, xidmətləri yanaşı eyni zamanda həmən 91-lərin özünün də əməyini qiymətləndirdi və onların maraqlarını, öz maraqlarından xalqın maraqlarını daha çox üstün tutaraq, qorxmayaraq məhz Ulu Öndərimizə müraciət elədilər. Sonraki mərhələ bilirik ki, artıq həmi 10 illik Ulu Öndərimizin, Yeni Azərbaycan Partiyamızın yaradıcısı vaxtı ilə sədri hakimiyyət dövrü, Azərbaycanın dünyada tanınması,
Azərbaycanın haqq səsinin dünyaya çatdırılması və 2003-cü ildən bugünə kimi də ölkə prezidenti Cənab İlham Əliyevin və Yeni Azərbaycan Partiyasının sədrinin çox böyük uğurlu siyasi fəaliyyəti. Burada həm iqtisadiyyatımızın güclənməsi, Azərbaycanın haqq səsinin dünyaya çatdırılması, xüsusən də bizim hər bir Azərbaycanlıların ən böyük dərdi olan məhz torpaqlarımızın işğal altından təmizlənməsi və bunun üçün də Cənab Prezidentimizin 17 illik fəaliyyəti və hüquqi bazanın yaradılması, iqtisadiyyatın gücləndirilməsi, hərbi quruculuq, xalqın rifahının yüksəldilməsi və əlbəttə ki 44 günlük vətən müharibəsi və Müzəffər Ali Başkomandanımızın rəhbərliyi ilə döyüş meydanında bizim igid əskər və zabitlərimizin Erməni silahlı qüvvələrinin darmadağın edilməsi, informasiya və diplomatik müstəfidə də Cənab Prezidentimizin şəxsən rəhbəri elədiyi və çox parlaq qələbəmiz. O qələbə ki, Azərbaycanın istənilən tarixinə baxsaq, biz görürük ki, ən parlaq qələbə və bundan sonra əsrlər boyu Azərbaycanın tarixində parlaq qələbə kimi qalan məhz bizim 44 günlük vətən müharibəsi. Qurultayın gündəliyinə nəzər salmaq istəyirəm. Səfərin önəsə 5 əsas məsələ var idi. Və bu məsələlər ətrafında danışmaq istəyərdim. Düz, ümumilikdə baxanda mənim üçün çox maraqlı olan məqamlar var burada. Misal üçün, 6 siyasi partiyanın Yeni Azərbaycan Partiyası ilə birləşməsi. Birinci ərə bundan başlayıq və mənə bu çox maraqlı gələn məqamlardan da ona görədir. Əslində, bu çox, doğrudan da çox maraqlı bir məqamdır və bu 6 siyasi partiyanın qurultay keçirilərək bu günlərdə qərar qəbul etmələri ki, biz Yeni Azərbaycan Partiyasına qoşuluruq, onun tərkibinə qoşuluruq. Bu çox vacib və ölkənin ictimai-siyasi həyatında son illərdə ölkə prezidenti tərəfindən aparılan bütün islahatların, o cümlədən siyasi islahatların bir məntiqi nəticəsi kimi qiymətləndirmək olar. Bununla yanaşı, Cənab Prezidentimizin 17 illik fəaliyyətinə bu partiyalar tərəfindən bir mənalı olaraq yüksək qiymətləndirilməsi və eləcə də əlbəttə ki, vətən bayaq da qeyd elədiyimiz kimi 44 günlük vətən müharibəsində bizim parlaq qələbəmiz. Və bu siyasi partiyaların ölkədə son bir ildə xüsusən siyasi sahədə aparılan islahatların məntiqi nəticəsi kimi və mən fürsətdən istifadə edib bir Yeni Azərbaycan Partiyasının üzvü kimi, idarə heyətinin üzvü kimi də eyni zamanda həmin siyasi partiyaların üzvlərinə, rəhbərliyinə əlbəttə ki, dərin təşəkkürümü bildirirəm ki, məhz bu məqamda məhz xalqın Azərbaycan Prezidentinin ətrafında, Yeni Azərbaycan Partiyasının sədrinin ətrafında birləşən bir vaxtında bu addımları çox yüksək qiymətləndirilir. Gündəli, qurultayda qoyulan gündəli digər məsələlərə keçək. Mən bilirəm, çox məqamlar var idi orada, amma hər halda prioritetindən prioritetliyini nəzərə alaraq bu barədə. Ümumilikdə 5 məsələ müzakirə olundu. Bir məsələni artıq biz qısaca olsa toxunduq. Digər bir məsələlər Yeni Azərbaycan Partiyasının yeni nizamnaməsinin qəbul olunması. Bu da çox vacib məqamdır. Bildiyimiz kimi Yeni Azərbaycan Partiyası yaranandan bugünə kimi nizamnaməsində dəyişiklik olunmamışdır. Amma Cənab Prezidentimiz də qeyd elədiyi kimi, partiyamızın sədri də qeyd elədiyi kimi artıq yeni reallıqlar yaranıbdır. Və bu yeni reallığı da təkcə Azərbaycan tərəfi ölkədə deyil, bölgədə deyil, bütün dünyada artıq yeni reallıq yaradıbdır. Artıq yeni reallıq daha çevik idarə etmənin, daha operativ qərarların qəbul olunması. Elə bu nizamnamədə olan dəyişikliklərin də əsas məqamlarından da biri ondan ibarətdir ki, idarə heyətinin üzvlərinin sayı 20 nəfərdən 40 nəfərə kimi yüksəldildi. Tərkibi və burada növbəti iclasların birində idarə heyət tərəfindən təsdiqlənəcək və artıq Yeni Azərbaycan Partiyasının şurası ləğv olunur. Və bu baxımdan da bildiyimiz kimi ötən qurultaydan sonra Yeni Azərbaycan Partiyasının idarə heyətində 20 nəfər təmsil olunurdu, şurada 84 nəfər təmsil olunurdu. Bugün artıq yeni idarə heyəti formalaşdı. Bu elə məsələlərdən biridir. Üçüncü məsələ də bundan ibarət idi. 40 nəfərlik bir idarə heyəti formalaşdı və Cənab Prezident də əlbəttə ki, həm idarə heyətin qarşısında yeni hədəflər də müəyyənləşdirdi. Bunu gündəlikdən sonraki məsələdə müzakirə edərik. Və nizamnamədə əsas əksini tapan bu məsələ oldu. Digər bir məsələ, dördüncü məsələ isə Nəzarət Təftiş Komissiyasının yeni tərkibinin formalaşması, 13 nəfərdən ibarət yeni komissiya formalaşdı
Həm idarə heyətində, həm nəzarət təftiş komissiyasında məlumat üçün deyim ki, xeyli dəyişikliklər oldu. Və xüsusən də gənc Yeni Azərbaycan Partiyasının fəallarının da həm idarə heyətində, həm nəzarət təftiş komissiyasında təmsil olunmağı ölkədə aparılan elə gənclər siyasətinin də bir tərkib hissəsi kimi qiymətləndirmək olar. Digər bir məsələ, 5-ci məsələ isə yeni Azərbaycan Partiyasının nəzdində ilk dəfə olaraq Veteranlar Şurasının yaradılmasıdır. Burada 35 nəfərlik bir tərkiblə formalaşdı və Yeni Azərbaycan Partiyasının həm 91-lərdən vaxtı ilə olan insanlardan, o cümlədən partiyanın ictimai-siyasi həyatında fəal iştirak edən qocaman, yaşlı nəslin nümayəndələri təmsil olunmaqla tamamilə yeni bir şura yaradıldı, Veteranlar Şurası. Artıq Veteranlar Şurasının sədri də seçildi, bildiyiniz kimi Arif Rəhimzadə, sədri mavini isə Sədaqət xanım Qəhrəmanova olmaqla 35 nəfərlik də bu şura formalaşdı. Deməli, bir növ Veteranlar Şurası həm də Aqsaqqallar da deməli. Aqsaqqallar Şurası. Çünki məhz onların təcrübəsi, bu illər ərzində yığılan təcrübə eyni zamanda partiyanın gələcək istiqaməti üçün də vacibdir deyənə, onlar bir növ məsləhətçi, məşvərəçi funksiyasını həyata keçirə bilərlər. Əlbəttə, onların təcrübəsi, gənclərin dinamikası və artıq yeni reallığa uyğun, belə deyək, cənab prezident tərəfindən partiyanın qarşısında qoyduğu hədəflərə çatmaq üçün çox gözəl bir sintezdir. Siyasi şuranın ləğvi və idarə heyətinin formalaşması. Məhz bunun bir bazı şərhini istəyərdim sizlə. Bunu qısaca mən bayaq da qeyd elədim. Yeni Azərbaycan Partiyasının bugün ölkədə baş verən hadisələr, ölkənin ictimai-siyasi həyatında daha operativ qərarların qəbul olunması üçün, daha çevik addımların atılması məqsədi ilə şuranın ləğv olunması yeni nizamnamədə öz belə deyək təsbit olunur və idarə heyətinin növbəti iclasında bu məsələyə yaqın ki baxılacaqdır və eyni zamanda idarə heyətinin üzvlərinin də sayının çoxaldılması ötən qurultaydakı təsdiqlənən idarə heyətinə müvafiq olaraq bu həm şura üzvlərinin, həm şuranın, həm idarə heyətinin belə deyək birgə formalaşan bir yeni idarə heyəti formalaşdı. Bir daha deyirəm ki, operativ, çevik addımların, qərarların qəbul olunması və bugün biz bilirik ki, ən az tapılan bir məqam zamandır. Zaman o qədər sürətdən inkişaf edir ki, o qədər sürətdən keçir ki, ona görə də partiya, Yeni Azərbaycan Partiyası da həm hakim partiya olaraq, həm ölkənin ən böyük siyasi partiyası olaraq bugünkü reallığa uyğun, partiyamızın sədrinin attığı addımlara, yürütdüyü siyasətə uyğun çevik, operativ qərarların qəbul olunması üçün məhz belə bir qərar qəbul olundu. Bəlli məsələdir ki, məhz sağladığınız bütün bu məsələlərin hamısına baxıram və görürəm ki, həqiqətən də bizim həyat tərzimizə, sürətli həyat tərzimizə uyğun olaraq partiyada rekonstruksiya işləri gedib. Belə olan halda partiyanın bu il ərzində, bu il gələn il ərzində hər halda belə götürürəm də, ehtiyatına götürürəm vaxtı perspektiv planları. Çünki mən belə başa düşdüm ki, bugünkü qurultay partiyada bir sıra ciddi dəyişikliklərin, işin sürətlənməsi üçün, ciddi dəyişikliklər üçün atılan addımları özündə göstərdi və bunun müqabilində partiyanın ümumilikdə işində gələcək dövrlərdə nəyi görmək mümkündür? Əlbəttə, cənab prezidentimiz yekun nitqində partiyanın fəalları ümumilikdə idarə heyətinin qarşısında, Veteranlar Şurasının qarşısında, Yeni Azərbaycan Partiyasının qarşısında yeni hədəfləri müəyyənləşdirdi. Bu hədəflər çox vacib məqamlardır və burada mən bir neçəsini sizin diqqətinizə və hörmətli vətəndaşlarımızın diqqətinə təqdim eləmək istəyirəm. Birincisi, İdarə heyətinin qarşısında qoyulan əsas vəzifə 3 ay müddətində Yeni Azərbaycan Partiyasının proqramının formalaşdırılması və Yeni Azərbaycan Partiyasının sədrinə təqdim edilməsi. Yeni proqram da təqdim olunacaqdır və 3 ay müddətində idarə heyəti yeni proqramı işləyib Yeni Azərbaycan Partiyasının sədri cənab prezidentinə təqdim etməliyik. Digər bir tərəfdən partiyanın fəallarının bugün ən vacib və ən həssas məqama cənab prezidentimizin diqqət ayrılmasını bir tələb kimi qarşımızda qoydu. Bu, vətən müharibəsindən sonra şəhid ailələrinə, qazilərə olan diqqətin daha da artırılması və o təkcə hansısa bir müddət üçün deyil, bütövlükdə
partiyanın karşısında bundan sonraki dövr için mütəmadi her zaman şehid ailelerine ve gazilerimize Yeni Azərbaycan Partiyası tarafından dikkatin, kayğının gösterilmesi. Diğer bir taraftan Yeni Azərbaycan Partiyasının fəallarının işğaldan azad olunmuş torpaqlarımızda, yani Qarabağda yeniden qurma ve bərpa işlerinde fəal iştirak etmesi. Bu, bugün Azərbaycanın karşısında ümumilikdə en büyük hedeflerden biridir. Ve artık partiyamızın sədri, cənab prezidentimiz bu işlere start veribdir. Bir neçə layihə artık başlanılıbdır. Havalimanın tikintisi, dəmir yol xəttinin tikintisi, yeni nəqliyyat yollarının tikintisi ve bu işlerde partiya fəallarının bu məsələdə çok fəal iştirak etmesi cənab prezidentimiz tərəfindən növbəti bir istiqamət, bir hədəf kimi qoydu. Digər bir hədəf isə bu da çox aktual və hər zaman aktuallığını itirməyən bir məsələdir. Gənclərlə Yeni Azərbaycan Partiyasında onların tərbiyə olunmasında partiya fəallarının daha aktiv iştirak eləməsi. Biz indi görürük ki, bəzi hallarda və durmadan xəyanətkar qüvvələr var. Bu daxilimizdə də var. Bayaq da qeyd elədiyimiz kimi, ayrı-ayrı xarici dairələrdən, xüsusən erməni lobbisinin özündən, bəzən biz görürük ki, çoxlu vaxtlarda, çox zamanda elə Ermənistanla Azərbaycanda həmən xəyanətkar qüvvələrin eyni tezislərdən çıxış edirlər. Həmən bu qaraqoruq qüvvələr, antimilli qüvvələr eyni zamanda Azərbaycan gəncliyinin beynini yeməyə də çalışırlar. Və bu baxımdan da gənclərdən işin prioritet sahə kimi qarşımızda qoydum. Gənclərlə bağlı iş mənim özüm üçün çox maraqlı məqamdır burada və mən eyni zamanda nəyi dəqiqləşdirmək istəyirəm? Yeni Azərbaycan Partiyası Azərbaycanın ən böyük və istər sayı baxımından həm də təsir qüvvəsi nöqtəyi nəzərindən çox güclü bir partiyadır. Əvvəl verdiyim o suala bir daha qayıtmaq istəyirəm. Niyə? Xalq Demokrat Partiyası, Kəndli Partiyası, Milli Qurtuluş Partiyası, Yurddaş Partiyası, Milli Hərəkat Partiyası, Demokrat Sahibkarlar Partiyası. Partiya sədri İlham Əliyevin Yeni Azərbaycan Partiyası qarşısında qoyduğu tapşırıqlara didiz indi qulaq astım və bu partiyaların adlarında eyni zamanda qoyulan tapşırıqlara yaxın məqamlar var. İstər aqrar sektorda, istərsə də sahibkarlıq nöqtəyi nəzərdən, iqtisadi nöqtəyi nəzərdən məqamlar var. Bu həm də o deməkdir ki, Yeni Azərbaycan Partiyası bu partiyalarla, birləşən partiyalarla bir yerdə ölkə prezidentinin qoyduğu tapşırıqları həyata keçirmək nisbətən belə daha asanlardır. Hər halda kəndi partiyası deyəndə bəlli məsələdir. Aqrar sektor yada düşür, demokrat sahibkarlar deyəndə iqtisadiyyat sektoru yada düşür. Ola bilərmi ki, məhz bu 6 partiyanın YAP-la birləşməsi ümumi iqtisadi gələcəyimizi də müəyyənləşdirə bilsin? Ümumilikdə Yeni Azərbaycan Partiyası hakim partiyadır və ölkənin siyasi müqəddəratını, ümumilikdə iqtisadi inkişafını da elə hakim partiya olaraq Yeni Azərbaycan Partiyası müəyyənləşdirir. Partiyamızın sədri, möhtərəm cənab prezidentimiz müəyyənləşdirir. Bu baxımdan da bütün sahələrdə, biz indi bir neçə sahəni biz dedik, amma bütün sahələrdə, sosial, iqtisadi, siyasi, digər bütün sahələrdə, hər bir quruculuq bütün sahələrdə biz görürük ki, Yeni Azərbaycan Partiyasının hakim partiya kimi bütün sahələrə böyük təsiri var. Onun ictimai-siyasi, ölkəmizin ictimai-siyasi həyatında böyük rolu var və xüsusən də cənab prezidentimiz tərəfindən, partiyamızın sədri tərəfindən gənclərlə işində prioritet sahə kimi qarşıya hədəf qoyması bu eyni zamanda Azərbaycanda gənclər sahəsində daha çox diqqətin yetirilməsi və onlara daha böyük meydanların verilməsinə bir siqnaldır. Cavid Əmə, minnətdaram sizə. Təşəkkür edirəm dəvətiniz. Çox sağ olun. Sağ olun. YAP-ın idarə heyətinin üzvü millət vəkili Cavid Osmanov bugünlər bizimlə bir yerdə idi və biz YAP-ın Yeni Azərbaycan Partiyasının qurultayına əlaqədar ən vacib məqamlara toxunduq. Salamat qalın, əsas oldu.